Ürəyimdə bir sızıltı, boğazımda bir qəhərsən. Bu qaranlıq ömrə gəlmiş bir işıqlı al səhərsən. İki ağlağan gözümdən süzülüb sızan kədərsən. Nə sətir-sətir gözəlsən, oxunaqlı bir əsərsən. Oxuyan nə bəxtəvərdir. Necə şükr edim Xudaya, səni ömrümə o yazdı. Nəfəsin qış ömrə can bəxş eləyən bahardır, yazdır. Ayağım sənin yolunda nə zaman dolaşdı azdı. Səni ki duyub bilirdim, hələ yaşım onda azdı. Günahım boyum qədərdir. Yığışardı hamı, mən də geyinib qara gələrdim. Qara köynə yağ bir ömrə məni səsləyir bilərdim. Oxunardı razı sərra, fərəh ilə kövrələrdim. Cana can qatan o səslə, o nəfəslə dirçələrdim. O əza nə mötəbərdir. Elə ki keçərdi 10 gün, yığışardıq Aşuraya. Aparardı əhvalatın bizi qanlı Kərbəlaya. Qocalar deyərdi lənət o güruhi bivəfaya. Məni indi də xəyalım uçurur o xoş fəzaya. Necə ülvi səhnələrdir. Bizim o nəvalı kəndə yayılardı qəm havası, kəsilərdi səs sədası, duyulardı can nəvası. Oxuyardı nohəxanlar o kəsik başın xudası, açılardı sonra süfrə, oxunardı el duası. Ona tez cavab gələrdi, daha ellərin nə dərdi?